İnsan hüceyrələrindən ibarət canlı dəriyə malik üz robotu hazırlanıb. Yapon alimlərinin hazırladığı bu robot qırışların əmələ gəlməsinin öyrənilməsinə kömək edəcək. Eyni zamanda robot üzərində təcrübələr kosmetik məhsulların və dərman vasitələrinin sınaqlarına heyvanlardan istifadə sayını azalda bilər. Tokyo Universitetinin Sənaye Elmləri İnstitutundan ekvivalent örtüyü yaratmaq üçün hüceyrələrdən və hüceyrədən kənar matrisadan istifadə olunub. Həmçinin bu unikal struktur əsasında insan mimikalarını təkrar edən, gülümsəməyi bacaran robot hazırlanıb. Yapon tədqiqatçıları insan bağlarının strukturlarından istifadə edərək, robotun səthində toxumaları deşiklərə bağlayan, hərəkətlərin daha axıcı və təbii olmasına imkan verən mexanizm düzəldib. Cell Reports Physical Science jurnalında dərc olunan araşdırmada yeni dərinin bioloji funksiyalarına görə robotlar üçün ideal örtük olduğunu vurğulanıb. Bu metodun əsas cəhəti robotları bioloji dəriyə xas olan özünü sağaltma qabiliyyətləri ilə təmin etmək bacarığıdır. Yaradıcılar gələcəkdə dəri, sinirlər və qan damarları kimi funksiyaları birləşdirərək hüceyrələrindən hazırlanmış əzələlərdən istifadə edəcəyi deyib.